Merhaba, vaxtınız xeyir olsun. Trigonometriya ilə bağlı növbəti video dərsdə qarşınızdayıq. Bu video dərsində mən sizə trigonometriyada toplama düsturlarından danışacağım. Ümumiyyətlə toplama düsturu nədir, nə üçün ehtiyac duyulur? Ki başlayaq. İlkin olaraq hər birimizə məlumdur ki, məsələn, sin 30 deyəndə və yaxud da sin 45 deyəndə və yaxud da sin 60 deyəndə bu dəyərləri, bu bucaqlarda aldığı dəyərləri bilirik. Amma bizdən adətən görəcəksiniz, qarşınıza çıxacaq sinus 15-i tapın və yaxud da kosinus 105-i tapın və yaxud da tangens 75-i tapın. Məhz o zaman toplama düsturlarına ehtiyac duyulacaq. Yəni, bunların cəmi və yaxud da fərqindən istifadə edərək sinus 15-in, 105-in və s. dəyərləri tapacaq. Aydın oldu, məsələn, sinus 15-i yazacağım. Sin 30 daha doğrusu 45 çıxılsın 30 dərəcə kimi yaza bilərik. Və yaxud da 105-i soruşarlarsa kosinus 105-i yazacağım 60 üstə gəlsin 45 kimi yaza bilərik. Və yaxud da tangens 75-i yazacağım tangens 30 üstə gəlsin 45 şəklində yaza bilərik. Yəni toplama düsturlarının nəyə görə tələbat olduğu və nəyə görə ehtiyac olduğunu buradan onun bariz nümunəsidir ki, digər bucaqlar olanda məsələn 15-105 dəyərlərini bilmirik, ona görə toplama düsturlarından istifadə edib tapacaq. Toplama düsturlarının, indi mən lövhədə qeyd edirəm. Demək, ilkin olaraq məlum, hər birinizin bildiyinə şübhəm yoxdur. Təkrar olaraq mən yazıram. Məsələn, sin alfa üstə gəlsin beta. Sinus paylaşımcıdır. Yəni, ilk olaraq alfa, sonra kosinusla bunu bölüşür. Kosinus beta. Üstə gəlməzsə, üstə gəlmə olur. Sonra olur kos alfa, sin beta. Düzdür mü? Yəni, sinus alfa üstə gəl beta'nın toplama düsturu. İlk olaraq sinus alfa, sonra kosinus beta ilə bölüşür. Sonra kosinus alfa, sinus beta ilə gəlir. Üstə gəl, çıxmada isə burada çıxma olur və kosinusda isə kosinus alfa üstə gəlsin beta bərabərdir. İlkin olaraq kosinus ilkin olaraq özünü düşünür. Yəni nə mənada? Yəni ilk olaraq alfanı da özünə götürür, arxasıca beta-nı da özünə götürür və bu da azmış kimi üstə gəlmə olanda burada çıxma olacaq. Sonra verir, paylaşır bunu sinus alfa və sinus beta ilə. Aydın oldu? Yəni, kosinus alfa, kosinus beta üstə gəlmədə abituriyentlərin ən çox çaşdığı hissə üstə gəlmədə çıxma olur burada. Çıxmada isə fərqdə, yəni, burada üstə gəlmə olacaq. Tangensdə, tangens alfa üstə gəl beta-dan olacaq tan alfa, tangens alfa, tangens beta, yəni üstə gəlmədə, sürətdə üstə gəlmə oldu. Məxrəcdə isə 1 çıxılsın, tangens alfa, tangens beta. Çıxmada isə surətdə çıxma olacaq. Məxrəcdə isə üstə gəlmə şəklində olacaq. Kotangens düsturunu da əzbərləmə istəyənlər əzbərləsin. Təmbəllər üçün onu deyim ki, biz bilirik ki, kotangens alfa nəyə bərabərdir? Tangensin nəyi? 1 bölünmüşü. Yəni, tangens düsturunu öyrənib də 1 bölünmüşü ilə tapsanız, dolayısıyla kotangens alfanı tapmış olacaqsınız. Ümid edirəm, toplama düsturlarını özünüz daha da əzbərləyin. Mən sizə sadə misal nümunələri üzərində istə-istə göstərməyə çalışım. Sonra davam edək, nəysə. Buranı silək. Məsələn, ilkin olaraq yazaq. Kosinus 75 dərəcənin dəyərini tapın. Biz bilirik ki, 75 dərəcənin dəyərini konkret bilmirik. Biz ondan toplama düsturundan istifadə edərək bunu kosinus 45 üstə gəlsin 30 dərəcə şəklində yaza bilərik. Düzdür mü? Buradan da kosinusun düsturu, toplama düsturu nədir? İlkin olaraq özünü düşünür adam. Yəni ilk kosinus 45 və kosinus 30 hər ikisini birinci özü yoxluyur. Sonra isə və dediyim ki, bu azmış kimi üstə gəlmədə çıxılır. Sonra olacaq sin 45 sin 30 düsturları bilməyimiz şərtdir. Kosinus 45-in dəyəri kök 6 2/2, kosinus 30-un
kök 6 3 böl 2 sıxma, sin 45-də də kök 6 böl 2, sin 30-unda 2-də 1. Buranda edəcək 4 kök altında 6 çıxılsın, 4 kök altında 2. Məxrəcləri eyni olan kəsrlərdən məxrəcin olduğu kimi saxladım. Sürətlərini yenə deyək, çıxdıq. Aydın oldu. Davam edək. Növbəti misal nümunəsi. Misalı mən buradan köçürdüm. Məsələn, sin 65. Sin 65. Kosinus 25. Üstə gəlsin. Sin 25. Kos 65. Kos 65. Buradan kəsr xətti var. Sin 57. Sinus 57. Kosinus 27. Çıxılsın. Sinus 27. Sinus 33. Sin 33. Aha. Dostlar, buranı baxanda görürük ki, ilkin olaraq toplama düsturlarının açılış formasıdır bu. Bir dəqiqə gözün, sinus 27. Dostlar, devam edək. Demək, ilkin olaraq toplama düsturuna oxşur və paylaşımcıdır sinus koysunuz, sinus koysunuz. Aha, gözəl. Və dərəcələrinə, növbəti altın dərəcələrinə baxır. Yəni, 65, 25, 25, 65-dən istifadə olunursa. Diqqətlə düsturu öyrənəndən sonra biləcəksiniz ki, bu məyər sin 65 üstə gəlsin 25-in açılış düsturudur. Düzdür mü? Burada diqqət eləsək. Sinusdur. Sinus 57, kosinus 27. Sonra sinus 27, sinus 33. Yəni, biraz çaşdırıcı ilkin olaraq gələcəyi sizə. Amma siz buradan bucaqların 90-a tamamladığını əvvəlki video dərslərdə mən demişdim, qeyd etmişdim, təkrar edirəm. Yəni, sinus 33-ün əvəzinə nə yazacaq? Kosinus neçə? 57. Yəni, dolayısıyla hə sinus 33 yazmışam, hə kosinus 57. Bunu yazmağa məcburam, hətta məhkumam ki, çünki sinusun toplama düsturu əmələ gəlsin. O zaman düstur əmələ gəlir. Buradan da görəcəksiniz ki, görməyənlər 57 çıxılsın 27-nin düsturudur. 57 çıxılsın 27. Aydın oldu. Məsələn, sinus 33, yəni testlərdə adətən belə rahat düşmür, belə verir ki, uşaq burada bunu sinus 33-ün kosinus 57 olduğunu bilsin ki, toplama düsturu olaraq ilkin olaraq oxşur. Amma bucaqlara diqqət edəndə görürük ki, həm burada 57, 27, burada 27, amma 57 çatışmır. Belə də yanaşa bilərsiniz. Demək, bu dolayısıyla kosinus 57-dir. Bunu kosinus 57 edəndə görəcəksiniz ki, bu məyər sinusun toplama, çıxma, fərq düsturudur. Buradan da davamı olaraq yazsam, eləcək 65 üzəri 25 neçəyə bərabərdir? Sinus 90, sin 90. Aşağıda isə, yəni məxrəcdə isə sin 30. Düz görürəm yəqin ki. Yəni sinus 90-ın nəyə bərabərdir? 1, ən böyük dəyərdir. Sinus 30-da isə 2-də 1 alır. Onu da 1-i 2-də 1-ə böləndə cavabın 2-yə bərabər olduğunu görəcəyik. Yəni, baxın dostlar, burada hər şey rahatdır. 65, 25, 25, 65 gözəl. Amma burada 57, 27, 27, 57 olmalıdır, amma yoxdur. Bunu da kosinus 57 şəklində yazdıq. Niyə? Çünki bucaqlar 90-da bir-birinə bərabər olur. Keçək növbəti misala. Dostlar, davam edək ki, lövhədə yəqin görürsünüz. Demək, x 0-dan böyük 90 arasında və sinus x-i 3-də 1-dir bu aralıqda və y-i 0-90 arasında kosinus y-i kök 6 3 bölü 3-dür. Məndən sinus x üstə gəlir y-i soruşur. Demək, bunları boşuna verməyib, dolayısıyla rübünü soruşur bizdən. Bu da dolayısıyla birinci rübdür. Birinci rübdə istənilən sinus, kosinus, tangens, kotangens müsbət olur. Yəni, bunu çox da narahat olmağa dəyməz, amma bunu həffədə almaq olmaz. Çünki hər zaman uşaqlar bunu unudur. İlkin olaraq gəlin bunu açıq. Sinus x üstə gəlir, y-i, baxın. Olacaq sin x
Kosinus y, üste gelmezse üste gelme olacak, üste gelsin. Sonra kosinus x, sinus y. Baxıram değerlerim eğer burada varmış. Sinus x'in değeri 3'te 1 vurulsun. Kosinusun değeri, kosinus y'in değerini burada verip kök altında 3 böl 3 üstte gelsin. Aha, görürüm ki nə kosinus x var burada, nə sinus y var. Bunu biz hardan tapmalıyıq sizə? Demek düzbüzağlı üst büzağdan evvelki video derslerde sizlere demiştim. Baxın, iki tane düzbüzağlı üst büzağ çekeyim. Baxın burada bak sizə. Bak bu x, x'e göre. Görürüm ki sinus x 3'te 1'dir. Sinus x 3'te 1'dir. Sinus neydi ümumiyyətli? X bucağının sinus neyə bərabər? Qarşının hipotenuza nisbəti. Hipotenuza nisbəti 3. Özür dilerim, burada kök altı 3 yazmalıyam. Səhv eləmirəmsə. Bir dəqiqə. Yox. Yox, 3'dir. 3'dir. Bunu üzürlü sayın. Bunu 1 böl kök altı 3 yazıq. 1 böl kök altı 3 yazın. Nasıl oldu bura? Leyli səbir edin dostlar. Aha dostlar, yo, doğrudur. 1 böl 3 sinus x'in 1 böl 3. Devam edelim. Demeli bucağın x, düz bucağlı 3 bucağda x bucağının sinusu karşının hipotenuza nisbəti. Yani bura 1, bura 3. Yani bu yazının burada düz bucağlı 3 bucağda ifadəsi budur. Mənə burada ne lazımdır? X bucağının neyi lazımdır? Kosinus x. Kosinus x də neyi bilirdi? Kosinus x qonşunun və yaxud da bitişin hipotenuza nisbəti. Deməli, avtomatik olarak mən buradan x bucağına qonşu kateti tapmalıyam. Pifagor teoremi necə idi? Hipotenuzun kvadratı, yəni 3'ün kvadratı bərabərdir. Katetlerden birinin, daha doğrusu katetlerden ikisinin kvadratını cəmi. Bu da a bərabər olacaq kvadratı, daha doğrusu. Katetlerden birinin kvadratı 1, a'nın kvadratı da a kvadratı. A da beraber olacak 2 kök 6, 2 tam uzaklıram. Yani kök 6, a kvadratı 8 edilir, a da beraber deyil. 2 kök 6, 2. Ərgərəz, bunu burada yazdır. 2 kök 6'ında 2. Deməli, x bucağının kosinusunu mən buradan rahatlığından tapa bilərim. Mən də kosinus qonşunu və yaxud da bitişin 2 kök 6, 2'nin nəyə nisbəti? Hipotenuza nisbəti. Aha, indi gəlir sinus y. Sinus x var ama y kim yoxdur. Y'nin olan tək kosinus y var ki, bunu da burada qeyd eləmişim. Sinus y tapmaq üçün təzdən y. Burada da bir tane düz bucağlı üst bucağı çəkirəm. Burada da bu y olacaq. Kosinus nəyə təzdən deyirəm? Bitişin və yaxud da qonşunun. Burası demək 3, burada kök 6, 3 olubmuş. Yəni, bunun da yazılı ifadəsi burada budur. Buradan lap rəngi dəyişim. Rəngi dəyişək, devam edelim. Aha, buradan da Pifagorla tapsam, olacaq kök 6 3'ün kvadratı eləyəcək 3 bərabərdir. Katetlərdən biri, bu da B deyək buna. B kvadratı üstə gəlsin. Nə? 9. Daha doğrusu, mən bir dəqiqə çox-çox üzr istəyirəm. Kök 6 3 böl 3. Kök 6 3 böl 3. Aha. Kök 6 3'ün kvadratı hipotenuzun, hipotenuz 3'dür, mən bura səhv etmişəm. Dedi ya, kosinus bucağı nəyin nəyin nisbətidir? Bucağın kosinusu olmaq. Bunu mən nisəli gəl təkrar çəkeyim. Bucağın kosinusunu tapmaq. Bax, bunu düz bucağlı, üst bucağlıdır. Bucağın kosinusunu tapsam eğer, kök 6 3 böl 3'dür. Kök 6 qonşunun hipotenuzu, yəni qonşusu bitişi bura, 3 buradır. Onda Pifagorla tapsam 3'ün kvadratı eləyəcək 9. Yəni burada 9 dostlar. Hipotenuzun kvadratı var. Katetlərin kvadratı biri B olsun. B'nin kvadratı üstəki kök 6 3'ün kvadratı da 3'ə bərabərdir. Əl qərəz B də buradan bərabər olacaq kök 6 6. Yəni B kvadratı bərabərdir 6, B də kök 6 6. Yaxşı, indi mən buradan, yəni buranı da kök 6 6 tapdım. Sizdən soruşsam ki, bucağın sinus nəyə bərabərdir? Siz də deyirsiniz ki, qarşının, yəni kök 6 6'nın hipotenuzu, hipotenuzu da 3'ə bərabərdir. Aydın oldu, baxın, düz bucağlı üst bucağdan istifadə edib, həm kosinus y-in məlum idi, x-i bilmirdim, buradan tapdım. Sinus x-in məlum idi, y-im yox idi, onu da bu düz bucağlı üst bucağdan tapdım.
bilmədinizsə, ümid edirəm dəfələrlə baxdıqda daha da dəqiq öyrənəcəksiniz. Çünki düzbucaqlı tutsaq qaydasını mütləq bilin və bu sizi bir çox düsturdan əzbərləməkdən canınızı qurtaracaq. Bunları da hazır şəkildə vursam, 3-3-ə 9 kök altında 3 üstə gəlsin 2 kök altında 12 o da eləyəcək 4 kök altında dolayısıyla 3 eləyəcək 2 kök altı mövzularınızı bildiyinizi var bilə yəni 2 kök altı 12 kök altı 12 də 4 vur 3 kimidir 2 çıxır çölə 4 kök altı 3 və trigonometriyaya qədər gəlmiş isə bunun da mənası olur ki dolayısıyla kök altı mövzularını bildiririk bunu da toplasam 4 dənə kök altı 3-ün üstünə 1 dənə kök altı 3 gələndə 5 dənə kök altı 3 bölünsün 9-a bərabərdir. Əli qələs məndən istədiyi cavab 5 kök altı 3 bölünsün 9-a bərabərdir. Ümid edirəm aydın oldu. Baxın toplama təkrar qısa deyim özət keçək. Toplama düsturu kimi açdım. Bunun qiyməti var yazdım. Y-in qiyməti var yazdım. Amma nə cosinus x-in qiyməti var, nə sinus y-in. Bunu da düz bucaqlı üç bucaqdan x-a aid bir düz bucaqlı üç bucaq çəkdim. Sinusu köçürdüm bura. Cosinusu tapdım çünki cosinus x. Və y-in cosinusunu çəkdim. Buradan da cosinus y-i, daha doğrusu sinus y-i tapdım yerinə qoydum. Həll etdik. Davam edək. Dostlar, davam edək. Növbəti misalın nəsi? Cosinus 135, cosinus 65, sinus 35, cosinus 25 və sin 75, sin 85. Ümid edirəm sən götürmək üçün. Cos 75, sin 5. İlkin olaraq toplama düsturunu oxuyur. Hani uşaq çaşdı 135, 65, 135 amma 25-dir. Dolayısıyla baxın belə yazaq bunu. Bax bunun eynisini təkrar köçürüm bura. Yazaq vaxt itirmədən cos 135 cos 65 çıxılsın sin 135 bunu mən 90-a tamamlasam olacaq neçə? Sin 75 yuxarısı düstur oldu. Cosinus özünü düşünən və çıxma olduğuna görə orta üstə gəlmədi. Məxrəcə baxaq. Məxrəcdə sin, sin, axı belə düstur yoxdur, sin, sin. Ancaq cosinus olurdu, ilkin olaraq özünü düşünür. Deməli, burada nəsə bir qiylə var. Bunu da bax, sin 75, sin 85-i cos 5 kimi yazsam, cosinus 5 niyə 90-a tamamlayır ona görə. Cosinus 75, sin 5 dərəcə. Buradan artıq toplama düsturu əmələ gəldi. Baxın, bu ilkin özünü düşünən kosinusundur, orta çıxması sizə alatmasının dolayısından cəmdir. Kosinus 135 üstə gəlsin, 65 yox, bu 75 olmalıdır. Aha, sinus 60, bu 70, 65, mən səhv yazmışım, 65-dir. Kosinus 135, kosinus 165 üstə gəlsin, daha doğrusu, Bravaşı siləri tərzdən yazaq. Demək, davamı buruçka da laf yazaq. Cosinus, oldu bu. Cosinus nə? 135 üstə gəl 65. 135 üstə gəlsin 65. Aşağıda isə paylaşımcı sinusdur. Olacaq, yəni sinus 75 çıxılsın, 75 dərəcə çıxılsın, 5 dərəcə. Və əl qələs, yuxarısı elədir. Cosinus neçə? 135-in üstünə 65, 5 üzəri 5, 10, 9, 200 dərəcə də bu dolayısıyla. Düzdürmü? 200 dərəcə və sinus 70 dərəcə. Sinus 70 dərəcə. Buradan çevirmə düsturlarından istifadə edib, yəni cosinus 200-ü Aha, dostlar, cosinus 200-ü biz necə yazacaq? Cosinus 180 üstə gəlsin. Bax, çevirmə, bu artıq çevirmə düsturudur. 180 üstə gəlsin, 20 kimi yazırıq. Həm də təkrar eləmiş olacaq çevirmə düsturudur. Sin 70-də yerində qalsın, sinus 70. 180-də adını dəyişmir, cosinus qaldı. Alfasını, bucağını gətirdik, qoydu yanına. Üçüncü şərtimiz. Dərslərdə izah eləmişdim. Nə deməkdir? Rüb dəyişir. 180 üstə gəl alfa, üçüncü rübə düşür ki, orada da mənfi olur. Oldu nə? Sin 70. Sinus 70 də demək,
kosinusa çevirmek için sinüs 70 dolayısıyla neyse demektir? Dolayısıyla kosinus daha doğrusu sin 70 dolayısıyla kosinus 20 demektir. Burada da mənfi kosinus 20 dereceye beraberdir, mənfi 1'e beraberdir. Belə, bak uşaqlar, dikkat edeceğiniz məqam bu argumentlerin eyniliğine bakın. 135-65, 135-25'dir. Burada bir hile olduğunu ilk olarak bir oradan bakın. Bir de ardıcılığa göre bakın. Kosinus bu kosinuslar hakkında aslında ipucu verir dolayısıyla. Burada ise sinus ve belə bucağı ümumiyyətlə belə düstur yoktur. Sinus, kosinusdan olan var. O kosinusun toplama düsturdur. Ama sinusun, deməli buradan da birini mən çevirməliyim. Və yaxud da digərdir, argumenta baxa bilərsiniz. 75-75 ama 85-5. Deməli burada ilə onu tapıb tuta bilsəz, daha uğurlu nəticələr əldə edəcəksiniz. Davam edək, lövhəni siləyək. Dostlar, davam edək. Tangens x üstə gəl 45 bərabərdir 3'də 1. Məndən nəyə soruşur yazmamışam, tangens x-i soruşur məndən. Tangens x bərabər sual. Demək, tangensin toplama düsturunu bilməmiz şərtdir. Açar bunun açılışını tangens x üstə gəlsin tangens 45 bölünsün 1 çıxılsın tangens x bulsun tangens 45 bərabər 3'də 1. Düzdür mü? Tangens x'in buradan devam edelim. Olacaq. Aşağıdan da yazabilirdik. Tangens x üstə gəlsin tangens 45'in neyə bərabərdir? 1 dəyərini yazdı. Birini də belə qoyaqlar. 1 çıxılsın. Tangens 45'in 1'dir. Tangens x'e de vuranda olacaq. Tangens x bərabər 3'də 1. Buradan sonrasını tənasüblə həll etsək. Olacaq 3 tangens x üstə gəlsin 3 bərabərdir 1 çıxılsın tangens x 4 tangens x bərabərdir 4 tangens x bərabərdir mənfi 2 tangens x'in də bərabər olacaq mənfi 2 bölü 4 dolayısıyla mənfi 2 də 1'ə bərabərdir tangens x'in olduğu mənfi 2 də 1 aydın olur. Tangensin toplama düsturundan istifadə edib, çarpaz vurdum, x'ları, mənfi tangens x sol tarafa gedəndə, bak belə də göstərim, oldu müsbət 4 tangens x, 3 bu yana gedəndə, mənfi 3 kimi getdi ki, mənfi 2'yə bərabər oldu, oradan da tangens x'in mənfi 2'də 1 olduğunu bildik. Devam edək. Dostlar, devam edirik, belə bir maraqlı bir misaldır, sinus 20 üstə gəl, cos 39'un kvadratı, sinus 39 üstə gəl, cos 21'in kvadratı. Muhtəsar Roman düsturundan istifadə edib, açar bunu. Birincinin kvadratı, baxaq başımıza nə gələcək. Burada həm diqqətli olmalıyıq. Sin kvadratı 21, üstə gəlsin 2 vurulsun. A vur B, yəni sin 21, cos 39. Üstə gəlsin B kvadratı, yəni cosinus kvadratı 39. Düzdür mü? Keçək növbətli mötəzəyə. Sin kvadrat 39, üstə gəlsin 2 AB, yəni 2 sin 39 cos 21 üstə gəlsin cos 21'in nəyi? Kvadratı. Aha. Bunu yazdıq. Buradan qələmi dəyişim. Diqqət eləsək bax sin 20 kvadratı 21 ilə cos kvadratı 21. Bunun biri getdi, qaldı bir dənə 1. Düzdür mü? Pardon, sinus kvadratı alfa üstə gəl cosinus kvadratı alfa 1'ə bərabərdir. Sonra növbəti kosinus kvadratı 39 ile sinus kvadratı 39 da neye beraberdir? O da 1'e beraberdir. Orada cəm şəkilçisi, daha doğrusu cəm, yəni üstə gəlsin 1. Qaldı əlqərəz bu, yəni 2 sin 39 və buradan 2 sin 39, 21. Buradan hər ikisindən ortaq vurub nə var? Bunu da vaxt bitirib yan-bayan yazmıram da. İkini çıxartsam mötərzə xaricinə qalacaq sin 21. Cos 39 üstə gəlsin, ikini çıxartmışam, baxın bu ikiləri. Laf belə göstərim sizə. Bu ikiləri çıxartmışam mötərzə xaricinə. Qaldı sin 39 cos 21. Aha, gördük burada nə var məyər? Toplama düsturu varmış. Aha, görürəm ki 21 39 39 21. Bu gözəldir əslində.
Buranı cəmləsəm olacaq 2, üstə gəlsin 2, vurulsun. Bura nəyin açılışıdır? Sin 21, hətta bax burada yazıram. Sin 21, üstə gəlsin 39. Bu nəyə bərabər olacaq? 1-in üstünə 9, 0, 5, 60. Sin 60 eləyəcək. Yazdım, bax, sin 60. Davamlı bu qələmlə davam edək ki, gözümüzdə göynətməsin. Bu da olacaq 2 üstə gəlsin. 2 vurursun. Sinus 60-da nə alır? Kök 6, 3 böl 2. 2-lərin buradan getdi, qaldı. Nə? 2 üstə gəlsin, kök altında 3. Məyər cavabın 2 üstə gəlsin, kök altında 3 imiş. Maraqlı misaldır. Dediyim kimi düsturdan istifadə elədik. Sinus kvadrat alfa üstə gəlir. Kosinus kvadrat alfa düsturunun tətbiqini tətbiq etdik, tapdıq. Ümid edirəm, aydın oldu. Davam edək. Dostlar, davam edirik növbəti misal nümunəsi ilə. Yenə, səhv eləmişim, üçüncü misal nümunəsinə aiddir. Bu, biraz tangensinə bağlı. Yəni, x yenə birinci rübdədir demək istəyir. Y-kimdə birinci rübdə. Tangensi verib 4 bölü 3, 3-də 4. Kotangensi verib 5 bölü 12, yəni 12-də 5. Qoysunuz, x çıx, y-ki soruşur. İlkin olaraq ki, açıq baxaq, dərdi nədir bunun? Açıq bunu. Olacaq nə? Qoysunuz, x. Qoysunuz, y, ilkin olaraq özünü düşündü, çıxmada üstə gəl olacaq. Sin x, sin y, bunu yazdıq. Nə qoysunuzun məlum, nə sinusun məlum. Demək, nə edirik? Üçüncü videoya baxın təkrar, əgər belə deyək də, oradan da dəstək ala bilərsiniz. Düz bucaqlı üç bucaq çəkir. Bax, düz bucaqlı üç bucaq çəkim. Bu, x bucağına görə. Tangens nə idi? Qarşının bitişiyə nisbəti, yəni bura 4. Bura məyyət 3 imiş. Pifaqorla buranı 5 tapacam. Və yaxud da 3, 4, 5 ədədləri var. Bunun könlüm istər sinusunu da taparam. Baxın, bax. Cosinus x-ini tapaq, x bucağına görə. Cosinus x-i nəyə bərabərdir? Bitişin hipotenuza nisbəti. Cosinus x-i taxdım. X-lə bağlı bir də nə istəyir məndən? Sinus x-ini soruşur, düzdür mü? Sinus x-im də nəyə bərabərdir? Qarşının hipotenuza nisbəti, yəni bunu da bunun altında yazdıq. Baxın, 4 böl 5. Aydın oldu. Bax, düz bucaqlı üst bucaqdan istifadə edib. Cosinus x-ini tapdım, sinus x-ini tapdım. İndi cosinus y-lə sinus y-ni tapın. Bunu da tangensidir bu. Kotangens bu y-dir dostlar. Mən bunu yanlış yazdım. Kotangens y. Bir dənə düz bucaqlı üst bucaq çəkirik. Bu da y olsun. Kotangens tangensin tərsi. Yəni bitişin qarşıya. Bitişin bura 5, 12 də bura. Pifaqorla bunun 13 olduğunu tapa biləcəksiniz. İndi y-ni tapaq. Bunu da rəngi dəyişək. Y-ni tapaq. Bucağın kosinusu nə idi? Bitişin, yəni 5-in nəyə nisbəti? Hipotenuza nisbəti 13. Sinus y-ni tapın. Sinus y-ni də qarşının hipotenuza nisbəti, yəni 12-nin 13-ə nisbəti. Yəni bu qədər bəsit. Bunu da vursam eləyəcək 65, 15, üstə gəlsin, orta üstə gəlmə var, 65, 4-də 12-ə vuranda 48, 48, bu da eləyəcək 63 böl 65. Aydın oldu, yəni ümid edirəm aydın oldu, çox da vaxt aparmayaq, gedək növbəti videoya. Dostlar, növbəti misal nümunəsi biraz belə deyək çətindir ki, deyə bilər ki, toplama ilə bağlı burada heç nə yoxdur. Məhz toplamaya biz bunu gətirəcəyik. Yəni, baxın belə, diqqətlə baxın. Sinus 20-ni olduğu kimi yazdım. Sinus 20 üstə gəlsin. Kök altı 3-ü tangens nəsədə alır? 60-da. Yəni, tangens 60. Bunu böləcəm, bax, sin 60. Bölünsün. Kosinus 60 dərəcə. Vurulsun, kosinus 20 dərəcə. Və aşağıda olduğu kimi kosinus 10 dərəcə şəkildə yazdım. Düzdür mü? Bax, burada orta məhrəş qapsam, diqqətlə baxın. Olacaq sin 20, üstə gəlsin, bununla səliqəli yazsaq, yuxarı olacaq sin 60, vurulsun. Cos 60, da doğrusu cos 20. Məxrəcində də nə? Cos 60.
Burasında da tabi uzun yazıqsa tam aydın olsun. Kosinus 10 derece. Bunun orta məxrəci nə olacaq? Kosinus 60. Kosinus 60-ı buna olacaq. Olacaq. Kosinus 60 derece vurulsun. Sinus 20 derece. Üstə gəlsin. Sin 60. Sin 20. Kos 20. Və buradan da kosinus 10 dərəcə. Aha, diqqətli olsaq, səliqəli və diqqətli olaq. Mən adətən diqqətsizlik çox edirəm. Burası, baxın burada təzdən. Kos 60-ı yazıq. Kos 60-ı direkt qiymətini yazıq da. Bura 2 də 1-ə bərabərdir. Bu da toplamadır. Nəyin açılışıdır? Həm kos, həm sin varsa dolayısıyla kosinus sinus 80 deməkdir. Bax, bunu da yazıram. Sin 80 dərəcəni açılışır. Daha vaxt itirmədən yazıram. Bura sin 80 deməkdir. Burada da bölünsün kosinus 10 dərəcə. Bu da bərabərdir. Sin 80 tərsinə çevirək. Ya, belə yazılır. 2-də 1 sinus 80 2-də 1 bölünsün, yəni vurulsun kosinus neçə? 10 dərəcə. Sizə necə rahat olsun elə. Dolayısıyla bunlar bir-birinə nədir dostlar? Sinus 80 elə kosinus 10 deməkdir. Bunlar bir-birini buradan götürəcək. Qalacaq 1 böl 2-də 1. O da 2-yə bərabər olduğunu aydın şəkildə görəcəksiniz. Yəni buradan əsas açar kök altı 3-ü tangensin 60-da aldığını bilirik və bunu sin 60 böl kos 60. Dolayısıyla tangens 60 şəkildə yazdım. Bunu da belə deyək də orta məxrəclə tapdıq. Burada toplama düsturunu, sinusla bağlı toplama düsturunu görüb və işlərimizi etdik. Yəni buradan da sinus 80 böl 2-də 1-i böldüm kosinus 10-a bölmək 1 böl kosinus 10-a vurmaq deməkdir. Sin 80 kosinus 10-a bərabərdir. Niyə 90-da tamamlanır? Bunlar bir-birini götürdü. 1 böl 2-də 1 2-yə bərabər oldu. Dostlar, davam edirik. Bu da maraqlı misal nümunəsidir. Deyib, kosinus x çıx y 5-də 1-ə bərabərdir. Tangens x üstə gəl, kotangens y bərabər 3-də 1. Cos x vur sinus y-i cavabını məndən soruşur. Maraqlı misaldır. Yəni, deyirəm, gəlin belə eləyək. Tangens x nə deməkdir? Sin x böl nə? Kosinus x. Üstə gəlsin, kotangens də bunun tərsi. Yəni, kosinus y bölünsün sinus x. Yəni, daha doğrusu y. Bərabərdir 3-də 1. Bərabərini buradan yazım ki, orada bizə yer olsun. Bərabərdir 3-də 1. Bunu orta məxrəc tapsaq. Orta məxrəc nə olacaq? Onların nəyi hasili? Olacaq cos x, sin y. Onların çarpaz kimi olsa olacaq sin x, sin y. Düzdür mü? Üstə gəlsin. Cos x, cosinus y. Çarpaz kimi düşündük və ya orta məxrəc kimi. Bərabər deyil nəyə? 3-də 1-ə. Buranı, ümid edirəm, gördünüz. Bura, hop, bura nə deməkdir? Bu demək deyil mi? Kosinusun açılışı. İlkin olaraq özünü düşünür, sadəcə yerlərini dəyişir. Kosinus x, kosinus y, sinus x, sinus y. Dolayısıyla bunun açılışıdır. Mən bunun əvəzində 5-də 1 yazıram. Və vaxt itirmirik, vaxt qiymətlidir. Bunu da yerinə yazıram. Kosinus x, sin y. Sin y bərabər 3-də 1. Bunu çarpaz vururam. 3-ü 5-də 1-ə vuracam. Necə 5-də 3 bərabərdir. 1-i də buna vuracam. Olacaq kosinus x, sinus y. Məyər məndən soruşlarını tapdım. Kosinus x, sinus y də 3-də 1-ə eşidirsə bərabərmiş. Dostlar, misalın çoxdur, misal tipləri. Xüsusən maraqlı misalları yazmağa çalışdım, həm də vaxt məhduddur. Belə, ümid edirəm, faydamız oldu. Maraqlı misallar var, qarşınıza gələcəkdə çıxa bilən və yaxud çıxacaq. Belə, özünüzə yaxşı baxın, növbəti video dərslərdə görüşənə dək, hələlik.